Salam əziz izləyicilər, bugün Sevdə xanım bizim qonağımızdır. Ayağında, topuğunda ağrılar var, buna görə biz proloterapiya müalicəsi tətbiq etdik. İnşallah bir ay ərzində ağrılardan azad olacaq. İnşallah, mən sizə çox inanıram Sevinç xanım. İnanın ki, hələ mən bir həkim çağırmışdım, mən nəsə gedəsi olmadım. İstədim ki, mən hissim ona yaxın olsun. Mənim sizə hissim yaxın olduğuma görə bugün sizi seçdim, sizi gəlmiş. Çox inanıram sizə. Çox sağ olun, çox pozitiv bir insandır. Burada şənləndi, daha belə necə deyim, enerji, bol enerjili Cəlimsiz. Bir gündür. İnşallah nəticədə çox mükəmməl olacaq. İnşallah, inşallah sizlə bölüşəcəyik və ayağımın nəticələrini sizə deyəcəm. İnşallah. Sağ olun.